Erivan Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi üzrə yeni təkliflər paketini Bakiyə təqdim edib. Ermənistan mətbuatının məlumatına görə bunu baş nazir Nikol Paşinyan hökumətin iclasında deyib. Stat: Mən Ermənistanın sülh gündəliyinə sadiqliyini vurğulamaq istəyirəm. Sizə bildirməliyəm ki, biz Azərbaycan tərəfinə Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi ilə bağlı yeni təklifimizi göndərmişik. Statın sonu.